Mən bir aşığımızı çağıracağım bura. Təbrizi havasını ifa eləyəcək Yaşar Məhərrəmov. Bu Yaşar gələnə kimi mən bir şey deyim. Yaşar bu saat Azərbaycanda yüzdən çox saz havasını bilən və ifa eləyən tək-tək aşıqlardan biridir. Yəni yaşının bu çağında da çox yetkin bir usta kimi formalaşır. Mənim yadıma gəlir ki, Mart ayının 15-də Dədə Şəmsinin ad günündən bağlı Azərbaycan Dövlət Filarmoniyasında konsert keçirilirdi. Yaşar orada bir güllü qafiyə oxudu. Elə bilmirəm ki, Dədə Şəmsini özü göndərdi. Dədə Şəmsinin yolunu oxudu. Və də orada da Dədə Şəmsir xatırladacaq bir ləmslə, səslə oxudu. Bugün də ustadın qarşısına, onun ruhu qarşısına gözəl bir ifa ilə gəlir. Buyursun Yaşar. Qurbandan dərsin aldın, aləmlərə səs saldın, Təbriz adına uzaldın, dayanmısan zirvədə, var o, ay Şəmsir dədə. Divani, tədris mədəni, şeirin sözün gülşəni, agillər dinlər səni, oxudun bəndə, zirdə, var o, ay Şəmsir dədə. Vurduğun hər bir gül də, layla çalır tellərdə. Ay yaşa söylə bir də, əzbər olsun dillərdə. Var olay şəmsirlərdə, var olay şəmsirlərdə. Əziz tamaşaçılar, Dədə Şəmsir güllü nənəylə bir bağlıca zarafat edibdir. Təbrizi havası üstündə gözəl sözlər deyibdir, onu sizlərə çatdırmaq istəyirəm. Çoğalan
çəkər. Bu möhlətin belin bükər. Gəl qapında oğlum nökər, vur, başına dönüb gəlir. Yaşar 110'dan çox havanı bu cür gözəl təqdim edə bilir, ifa edə bilir. Azərbaycanda bu cür aşıq çox nadir ola bilər. Yəni Yaşarın qədrini bilməliyik Allahın köməyindir.